Bizdə orta yaş 59-dur. Yalanla nə bilim 65 saat deyirlər. 59 yaşda, 60 yaşında çıxart da heç olmaz. Sovet dövründə 60 yaş idi. Amma bilirdi, qadın da kişi də 60 yaşında çıxır. Məsələn, çox uşaqları olan analar vardı. Onlar tez çıxırdılar, 5 il qabaq çıxırdılar pensiyaya. Yəni 4 uşağı, 5 uşağı, 6 uşağı olan qadınlar vardı. Onları vaxtından əvvəl pensiyaya çıxardırdılar. Ki, uşağı çoxdur və çox uşaqlı ana kimi özə müavinət alırdı o. İndi onlar yoxdur, hamısı kəsilib. İnsanlara məqsəd insanlara kömək eləməkdir, insanları yaşatmaqdır, insanlara normal şərait yaratmaqdır. Bunun əvəzinə bizimkilər, bəziləri, bilmirəm, deputatlar baxırmı bu işlərə? Cərmələri çoxaldırlar, yaxşı edirsən, çoxaldırsan. Cərmə çoxalır, cərmə ilə dövlət saxlamaq olmaz. Cərmə lazımdır ki, insanlar qanunlara tabi olsunlar. O qanun da həyata keçsin.